villa da olsa hə. Əgər Villa şərtdir elə. bəli, 4 mərtəbə villa olsa yaşayaram. Barakallah. Barakallah. Baxır qaynananın xasiyyətinə, конечно. Niyə ki, yaxşıdır? Yaxşı olsa, hə, niyə ki də yox. Amma ümumiyyətlə yaşarsınız elə. Bəs siz necə? Bəli, təbii ki, onlar bizim valideynlərimizdir də. Niyə də yaşamayaq? İstəmərəm. Niyə görə? İstəmərəm. Xüsusi bir səbəb olmalıdır. Yəni qızlar evdə öz analarıyla danışırlarsa, oğlan analarıyla da bəzən problem yarana bilər deyə, aradan pərdə götürülməsin deyə məncə eyni evdə yaşamamaq mənə görə daha yaxşı. Belə münasibət. Məncə. Məcburiyyət qarşısında olmasa, yəni ayrı qalmaq şərait varsa, təbii ki, ayrı qalmağı seçərəm, amma belə deyim var da, el-elə sığar, ev-evə sığmaz. Yox. Niyə görə? Anam yaşayır, görürəm də nə problem var. Yəni ümumiyyətlə məcburiyyət qarşısı qalsız belə yaşamazsınız. Niyə yaşayım ki? Siz necə düşünürsünüz? Mən də inanıram. Birgə yaşayarsınız Yox, qal. yaşamaram qəti. Ana da deməsiz. Yaşayıram. Və necə gedir? Yola gedirsiniz yəni? Hə, çox yaxşı. Məmnunsunuz. Məmnun. Axıra qədər də yaşamaq istəyirsiniz bəs. İnşallah ki, hə. Yaşayar. İkinci elə sizin fikrinizi alaq. Mən yaşamaram ya. Sevsəm də niyə də yox, yaşamayım da, yaşayaram. Yaşayarsınız. Aha, bəli, yaşayaram. Amma belə, yəni vaxt keçdikdən sonra da yəni ayrı yaşayaram. Yox məncə. Çünki biraz üçüncü nəfərin ilişkiyə müdaxiləsi kimi olduğundan məncə çox da yaxşı baxmıram. Həm də ki, indi o dövr deyil ki, hamı qoca nəsillə yola gedə bilsin. Ona görə düşünürəm ki, çətin bir ortamda olmaq rahat olsun. Yəni məni çox istəyib sevən bir qaynana olsa, mən onunla həmişə yaşayaram, axıra kimi yaşayaram. Amma problemli olsa yox, yaşamaram. Niyə görə? Şəxsi seçimimdə yaşamaq istəmərəm. Amma məcbur qalsaz, yenə də yaşamazsınız. Məcbur qalsam, baxır qaynanama necə bir xəssiyyəti var. Əgər yaxşı bir xəssiyyəti varsa, yəni yola gedə biləcəyim bir insansa qalaram. Məcbur qalsam amma. Bəs siz necə? Yəni eyni şəkildə məcbur qalsam ancaq. Yəni məcbur qalacağım adamla da evlənmərəm. Buna bax. Yaşamaram. Niyə görə? Çünki məncə hər bir ailənin öz evi, yəni ayrıca bir yerdə yaşamalıdır. Ailə problemləri olanda qaynana-qaynata qarışmamalıdır işə. Sırf buna görə yaşamaq istəyirsiniz. Bəli. Bəs siz necə? Mən də yaşamaram. Ümumiyyətlə məcbur belə qalsaz yaşamaq. Qarışırlar elə olanda. Məcbur belə qalsaz yaşamaq. Yox, yaşamaram. Nə bilim, yaşayaram da yəqin ki. Yaşayar. Amma istəmərəm yaşayım. Niyə görə istəməzsiniz? Çünki nə bilim, söhbət olmaz məncə qaynanasız. Ayrı yaşasaz, deyirsiniz belə söz-söhbət çox. Aha. Elə düşünürəm. Yox, yaşamaram. Niyə görə? Çünki düşünürəm ki, evin içində olmaz. Sırf bu səbəbdə yaşamaq heç var. Məcburiyyət qarşısında qalsam bəlkə ola bilər. Niyə görə? Niyə? Nə bilim, istəməzdim. Niyə görə bir səbəb olmalı da? No, rahat olmazdım da yəni. Yəni sırf ona görə Hə, yaşamaq. rahat olmazdım. Bəs siz necə? Yaşamaram. Niyə görə? Çünki yəni şərt o demək deyil də, yəni problem falan olsun arada. Sadəcə yəni insan rahat olmaq istəyir də. Tək yaşamaq məncə daha rahatdır hər cəhətdən. Yox. Niyə görə? Çünki hər şey qarışır ona görə. Sırf buna görə yaşamaq. Hə, yox, istəmərəm. Çünki hər şey qarışır ona görə. Nə bilim, şəxsi həyat. Sırf ona görə yəni yaşamaq istəmirəm. Bəli. Yox. Niyə görə? Məncə hər ev ayrı olmalıdır. Yəni hərənin öz evi olsa daha yaxşı olar. Heç vaxt yaşamaq istəmirəm. Yəni məcbur belə qalsız yaşamaq. Yəni məcbur qalsam, yəni başqa bir şey olmasa yaşayaram. Amma belə yəni seçim olaraq verilsə mənə yaşamaram. Bəli, yaşamışam. Amma çox gözəl insan olub. Razı da qalmışam. İndi dünyasını dəyişib, Allah rəhmət eləsin. Yaxşı yola getmişsən. Çox yaxşı qaynanam olub. Keşke bütün qaynanalar el olardı. Həqiqətən də gözəl insan oldu. Bəs müasir gənclərə nə kimi tövsiyə verərsiniz məsələn? Müasir Eləsi var, belə deyim də, qaynana ilə birgə yaşamaq istəmir. Əslində yaşamaqlar daha düzgün olar ki, evdə böyük olmağı daha yaxşıdır. İndiki gənclər düzdür, tək yaşamağı seçirlər ki, maneçilik, amma o tək yaşasan da, cüt yaşasan da, yəni insanlıqdan irəli gələn bir şeydir. Əgər qaynana yaxşıdırsa, təbii ki, bir yerdə yaşamaq daha gözəl olar.